Proqramlaşdırma dünyası o qədər genişdir ki, bu sahənin hətta limitləri belə yoxdur deyə bilərik. Kənardan hər bir proqramçı çoxlarına görə IT-şnik kimi görünüb. Ümumiləşdirilsə də, əslində bu qaranlıq və kodlarla dolu dünyanın da bir çox peşə sahəsi kimi növləri, özünə məxsusluğu və ən əsası başa düşə bilmədiyimiz terminləri var. Bu ildən bu yeni rubrikamızda proqramçıların işini, peşəsini və istifadə etdiyi terminləri sizə aydın izah edəcək ki, sahə haqqında aydın təsəvvürünüz olsun. STEP IT Akademiyasının təqdimatında bugün terminaldan danışırıq. Kinolarda tez-tez hakerlərin istifadə etdiyini gördüyümüz üzərində müxtəlif kod əmrlərinin əks olunduğu bu qara fonlu proqram təminatı terminal adlanır. Amma əslində terminaldan təkcə hakerlər istifadə etmirlər. Proqram təminatçıları, sistem administratorları, fizika, kimya, astronomiya, biomühəndislik və digər elmi sahələrin tədqiqatçıları və alimləri də bu alətdən yararlanırlar. Çünki terminal bizə texniki məqsədimizə daha tez çatmaqda əvəz olunmaz imkanlar təqdim edən həldir. Məsələn, siz bir qovluqda yerləşən foto şəklin faylının adına həmin şəklin çəkilmə tarixini əlavə etmək istəsəz, nə edərsiniz? Faylın xüsusiyyətlərinə daxil olub, oradan tarixi öyrənib, sonra o tarixi kopyalayıb faylın adına əlavə edəcəksiniz. Bəs birdən bu əməliyyatı sizə bu qovluqda yerləşən yüzlərlə şəklə də tətbiq etmək lazım olsa necə? Çox çətin. Bu əməliyyat üçün yəqin ki, günlərlə vaxtınız gedər. Lakin terminal aləti ilə bu prosesi 1-2 sətir əmr ilə bir neçə dəqiqə ərzində həyata keçirmək mümkündür. Bu hələ ən bəsit nümunədir. Terminalın imkanları limitsizdir. Sadəcə olaraq bunun üçün müvafiq əmrləri bilməlisiniz. Kompüter ilə bu əmrlər arasında dialoqa keçib ondan müvafiq əməliyyatları yerinə yetirməsini tələb edə bilərsiniz. Yəni terminalı bir növ kompüterin anladığı dil kimi başa düşə bilərsiniz. Ümumiyyətlə kompüterlər ilk yarandığı dövrdə yalnız terminaldan ibarət idilər. Kompüterlərlə işləyənlər hər əməliyyat üçün müvafiq əmrlər daxil edib enter düyməsini basırdılar və kompüter əmri yerinə yetirib nəticəni ekrana çıxarırdı. Daha sonra isə qrafik interfeys yarandı və insanlar bir çox əmrləri asanlıqla maus ilə yerinə yetirmək imkanını qazandılar. Amma terminal hələ də mahiyyətcə olduğu kimi qalır. Windows əməliyyat sistemində bu CMD adlanır, MacOS və Linux əməliyyat sistemlərində isə bu alət ənənəvi terminal adını daşıyır. Hal-hazırda terminal vasitəsilə proqram tərtibatçıları əmrlər verərək proqram və faylları idarə edir, serverlərə qoşulurlar, alimlər isə öz işləri üçün terminalın sürətləndirici imkanlarından yararlanırlar. Proqramlaşdırma aləminin peşə və terminlərindən daim xəbərdar olmaq üçün YouTube kanalımıza abunə olun, Instagramda bizi izləyib, Telegramdakı axınımıza qoşulmağı isə unutmayın. Əgər bu sahəyə marağınız varsa və öyrənmək üçün bir kurs axtarırsınızsa, videonun təsvirində sizinlə STEP IT Akademiyasının tədris linkini bölüşəcəm. Oradan daxil olub peşə və ixtisaslara nəzər sala bilərsiniz. Hey! Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaqsa yaddan çıxmasın.